Hətta dostlar, yəni qulaq asaq da görək sonra nə deyir, maraqlı bunun arxasıdır. Cürətini satırsa, mənim suallarıma aydın bir cavab verin. Sizin verəcəyiniz cavab iqtidar daxilindəki həqiqi 5-ci koloni ifşa etmək baxımından çox faydalı olacaq. Bulanıq suda balıq tutma xülyasında olanların nəzərinə çatdırmaq istəyirəm ki, hal-hazırda maddi neymətlərindən gelinə, boluna yararlandığınız dövlətin qurulması və güclənməsi sizin yox. Ümummilli lider Heydər Əliyevin, Prezident İlham Əliyevin və onların sadiq silahdaşlarının xidmətidir. Əziz vətənlər, bir məsələyə burada diqqətlə fikir verin. Adam nə dedi? Dedi ki, siz kim arxalanırsınız? Kimdən bu cəsarət alırsınız? Deyin. Hakimiyyətin daxilində əsl 5-ci kolonun kim olduğunu xalq bilsin, biz bilək. Eşitdiniz? Bulanıq suda balıq tutmaq xülyasında olanların nəzərinə çatdırmaq istəyirəm ki, hal-hazırda yox bu deyil. Əgər cürətini satırsa, mənim suallarıma aydın bir cavab verin. Əvvəl deyir ki, iftira atmaq cəsarətini kimdən alırsınız? Bir dənə xahiş edirəm ki, verin ora. Heydər Əliyevin və İlham Əliyevin sadiq silahdaşı olmuş, bu dövlətə fədakarlıqla xidmət etmiş şəxsə iftira atmaq cəsarətini kimdən alırsınız? Sonra deyir ki, əgər cürətini satırsa, mənim suallarıma aydın bir cavab verin. Sizin verəcəyiniz cavab iqtidar daxilindəki, əsas bu da ha, həqiqi 5-ci kolonu ifşa etmək baxımından çox faydalı olacaq. Baxın, fikir verin. Əgər cürətini satırsa, mənim suallarıma aydın bir cavab verin. Sizin verəcəyiniz cavab iqtidar daxilindəki həqiqi 5-ci kolonu ifşa etmək baxımından çox faydalı olacaq. Bulanıq suda balıq tutma xülyasında olanların nəzərinə çatdırmaq istəyirəm ki, hal-hazırda maddi neymətlərindən gelinə, boluna yararlandığınız dövlətin qurulması və güclənməsi sizin yox. Ümummilli lider Heydər Əliyevin, Prezident İlham Əliyevin və onların sadiq silahdaşlarının xidmətidir. İndi dostlar, Ramiz Mehdiyev bu abzasda cəmiyyətə hansı mesajı vermək istəyir? Mən sizə sual verəcəm, özünüz tapacaqsınız. Diqqətlə qulaq asın. Təsəvvür edin ki, siz Ramiz Mehdiyevsiniz. Peterdə bizə baxan qardaş, salamlayıram. Bax, sən Ramiz Mehdiyevsən. Omskudan, İrkutskudan baxan sən də Ramiz Mehdiyevsən. Diqqətlə fikir verin. Hələ mən Kazandakılığa demirəm. Varoneji demirəm, Tveri demirəm. Amma ya salamlar göndərirəm burada. Sən ikinci adamsan ölkədə Ramiz Mehdiyevsən. Səni işdən çıxarırlar. Sənə hücum başlayır. Sən soruşursan ki, ey hücum edənlər, bu cəsarəti kimdən alırsınız? Diqqətən fikir verin, ha? Və bu adam özü hakimiyyətdə olanda gözəl bilir ki, bu adamlara FAS komandasını kim və necə verir? Özü yaradı bu sistemi. Bu bilir ki, komandanı kim verir və bu hürənlər kim arxanı hürürlər? İndi odana görür nə deyir? Deyək, kimi arxalandığınızı deyin, əsl 5-ci kolon kim olduğu bilinsin. Sizcə Ramiz Mehdiyev nə deməkdir bu ilə? 5-ci kolon kimdir? Xahiş edirəm, kimlə başa düşüb yazsın bura səmimi olaraq. Sualımı deyə bildim. Sən ölkənin ikinci adamısan, işdən çıxarılmısan, sən hakimiyyət durumunda bilirsən ki, tapşırıq necə verilir, kim kimi üstünə qaldırırlar, necə qaldırırlar. Sən ölkənin ikinci adamı vəzifədən çıxan kimi sənin üstünə hürdürürlər. Sən bilirsən bunu kim hürdürür? Sual verir ki, bu cəsarəti hardan alırsınız, kimdən alır? Deyin, hakimiyyətin daxilindəki əsl 5-ci kolon bilinsin. Sənə mesaj verir Ramiz Mehdiyev, xalqa. Mesaj göndər ki, millət, diqqətlə baxın, ha, bunların dalında kim durubsa, 5-ci kolonda odur, kimi nəzərdə tutur? Dostlar, xahiş edirəm yazın, hər öz fikrini yazın bura. Kimi nəzərdə tutur bu? Başa düşmədim. Mən də elə bil başqa cür gedir söhbət pəncərəsi. Niyə belədir, anlamadım. Bizi 6000-ə qədər adam izləyir. Hamınızı salamlayıram. Çox sağ olun, haqqınızı halal eləyin. Vaxt ayırıb bizə baxırsınız.
Bəyənmə yaddan çıxmasın, bəyənin ki, YouTube'da bunu paylaşsın. Kardeşler, mümkün qədər çox xahiş edirəm. 2200 yox, ən az 3-4000 bəyənmə edin ki, YouTube bunu trend eləsin. Bir dəqiqə görün, bu nə məsələdir, mən niyə görmürəm bu əsl çatı bayaqdan fikir vermirəm bura. Aha, budur. Kimdən alır bu? İlham Əliyev, Paşayevlər, İlham Əliyev, İlham... Bəli. Bu aydın məsələdir da. Eşitdiniz indi. İlham Əliyev. Evin yıxıldı sən, beşinci qonsan sən. Ana tülkü budur, bağa tülkü desən sən. Ay millət, fikir verin ha. Bak budur, mafiya budur. Ramiz Mehdiyev o sözü deyən kimi, onun dadı nə deyir? Yox, dədəsi ilə, bu ilə, bu dövləti quran siz deyilsiniz. Heydər Əliyev, İlham Əliyev və onların sadiq əməkdaşlarıdır, özün deyir. Yəni buradan söz atır, xox gəlir, qorxudur. Tez o quyruğun buruyu, itə deyilənirsən, deyə qorxuduram. Deyə bə quyruğu nə bölürsən, deyə qorxuram ağa. Baxın, bax budur, 82 yaşlı, 50-60 illik dövlət xadimi olan adamın səviyyəsi budur. Kişili çatır, açıq deyək, əbdə saxlayın. Mənim bu itdən işim yoxdur, o zəncir tutaq bura, İlham Əliyev. Qoduq, sən filan filan cinayətlər törətmişsən, sən bu qədər yemirsən, dağıtmışsan, sənin ailən, qızın, arvadın, Heydər Əliyev fonunda milyardlar dağıtmışsın, sən kimsən mənə kəll atırsan, deyə bilməz. Baxmayaraq ki, əllərində 1000 dənə, 1000 000 dənə sübut var, deyə bilməz, niyə deyə bilməz? Bunun üçün şəxsiyyət lazımdır. Döyüşmək üçün, mübarizə aparmaq üçün kişilik lazımdır, ləyəqət lazımdır. Burada yoxdur ki, bunlar vəzifiyə görə kişi olublar, ləyəqət sahib olublar. Vəzifədə olduqlarına görə bunlara hörmət edib cəmiyyət. Qudurublar, elə biliblər ki, yenə də bayaq dedim, kristiyonlar hörməti öz şəxsiyyətlərinə olan hörmət kimi qəbul ediblər. İndi aydın olub ki, bunların mahiyyəti budur. Görək, sonra nə deyir, maraqlı dağılır mı? Hazırın nazir olanlar anlamalıdırlar ki, ümumili liderin və cənab prezidentin sadiq silahdaşlarına böhtən atmaqla onlar ilk növbədə 30 illik müstəqillik tariximizin əhəmiyyətli bir dövrünə kölgə salmış olurlar. Şantaja baxana, baba, görün haradan girir, fikirin. Görün haradan yaxınlaşır, rəqibə, baxın hələ. Çıxır ki, bu müddət ərzində 5-ci korona ölkənin ən möhtəbər vəzifələrindən biri etibar edilmiş, onun liderinə isə dövlətin tali yüklü problemləri ilə məşğul olmaq həval olunmuşdur. Razılaşın ki, bu fikirlər çox absurd səslənir və onlar ancaq xəstə, iddiaları ilə bazarığı və imkanları tərs mütənasıb olan bir təxəyyülün məhsulu ola bilər. Mən buna başqa ad verməkdə çətinlik çəkirəm. Əsəm ətənlər, mən buradan qardaşım Sərdar Cəlaloğlu da daxil olmaqla bu kampaniyada iştirak edənlərin hamısına ehtiyatlı olmağı məsləhət görürəm, tövsiyə edirəm. Ehtiyatlı olun. Bu oyuna bu qədədə girməyin. Bu məşhur bir söz var, Roma papasından da çox katolik olmağa cəhd eləməyin, qətiyyən. İləmə edir sizdən kömək istəyib, İləmə edir sizdən dəstək istəyib, yuyulmamış qaşıq kimi nə hapmamışdır ortalığa? İndi burada adları səkiləcək adamların. Kimdir bu adamlar? Əsəl vətənlər, siz bu günə qədər İlham Əliyevin Azərbaycan xalqına şəxsən sizə, mən demirəm müxalifət, Azərbaycanda müxalifət artıq bilirsiniz kimin nə məsələdir, bir tipaması ifşa olunublar. Yəni Ramiz Mehdiyev müxalifəti bu dəqiqə mısıbdır, bilmirlər sabah axılar necə olacaq. O, indi onu da gəlib çıxacaq o məsələyə. Amma İlham Əliyev əgər xalqdan kömək istəməyibsə, bu günə qədər, ölkədə baş verənlər haqqında xalqa bir müraciət eləməyibsə, bu adamda görəsən kimi-kimi də müdafiə edirlər. Ramiz Mehdiyev düz deyir də, onun yaxasına Heydər Əliyev ordenini kim taxıbdır İlham Əliyev. İndi siz İlham Əliyevin hücumundan Ramizi qoruyursunuz, Ramizə hücum eləyib xalqı deyirsən İlhamı dəstəkləyək. Millət, mən özümü borç bilirəm, doğru bildiyimi deyəm. Mənim deyəcəklərim
kimin əleyhinədir, kimin mövqeyini təksib eləyəcək, o mənə qətiyyən ilgiləndirməz. Mən doğru bildiklərimi deyirəm. Mən qəti əminəm ki, əsən vətənlər, Ramiz Mehdiyevi İləm Əliyev heç bir vaxt həbs edə bilməz. Heç onun içinə də yaxın gedə bilməz. Çünki it kimi İləm Əliyevin zənciri həmin Ramiz Mehdiyevin əlindədir. Ramiz Boğun əlindədir. Burada ən böyük ehtiyatsızlığı göstərdi İlər Əsənov. Başa düşmədim. Bakıda mənə zəng gəlir. Bildim. Nicə xanım, gördüm mən sizin zəngi. Xahiş edirəm, tələsməyin, gözləyin. Tamam, başqa mövzuda danışırıq. İnşallah bir xəstə uşaq olan Azərbaycan qadını var, qızımız var. Çox xahiş edib ki, efirə qoşaq. Tələsməsin də. Tələsməyin, mən sizə söz verəcəm, narahat olmayın. Oy, millətin dərdi bir deyil, beş deyil. Deyirlər məsələnin yanı. Hə, dəd, kimi dağıtdı qız. Deməli, nə demək istəyirəm? Burada Ramiz Mehdiyev nə demək istəyir? Deyirək, mən 5-ci kolonamsa, mənə bu səlahiyyətləri verən kim olubdu 30 ildə? Heydər Əliyevindən İləm Əliyev. Şantaj edir, ha, deyir. Deyir, həm hürür, həm də quyruğun buluyur. Bu Ramiz Mehdiyev belə qanır siyasəti. Niyə tüm şəxsiyyətləri yoxdur axı? Yəni demək, mübarizə aparmaq üçün cəsarət lazım, mövqə lazım, müəyyənlik lazımdır. Ya dostan, ya düşmən. Mənim gördüyüm budur ki, burada Rus oyun oynadır. Özünün köhnəlmiş, ölməkdə olan, artıq xalq arasında etimadını itirən bir komandasını yeniləmək istəyir. Zamanlaşdırmaq istəyir. Ona görə bu oyun qurulub. Mən də, qardaşım da daxil olmaqla hamıza məsləhət görürəm. Rusun bu oyununda iştirak eləməyin. Durun qıraqda, kənarda durun. Siz də İləm Əliyevin işi gedəcək, narahat olmayın. Mehriban Əliyevanın yolu sizsiz də açılacaq. Belə çox da yarınmağa ehtiyac yoxdur. Mən buradan da bu sözləri deyirəm, hər kəs öz payını götürsün. Mesaj kimlərə ünvanlanıb, hamı başa düşür, bilir, özləri bilirlər, dostlar. Xalq uşaq deyil, xalq çoraya qulağına yemir. Bugünə qədər nə oynadınız, nə qədər yararlandınız, haram xoşunuz olsun, durun kənarda sakitsənə. Xalqın sizə ehtiyacı yoxdur. Mane olmayın xalqın azadlığına. Xalqın beynini dumanlandırmayın bəlağətli çıxışlarınızla, sözlərinizlə. Bu milləti allada bilməzsiniz ki, ya Ramiz Mehdiyevdir, ya İləm Əliyevdir. Üçüncü yol yoxdur. Var üçüncü yol. Var. Üçüncü yol var. Xalqın öz içindən çıxan lider. Xalqın özü seçəcəyi prezident. Azad seçkilər və qanunlu seçkilər nəticəsində xalqın özünü seçdik kenguru, it, pişik, kim olur olsun. Biz ona tabi olmalıyıq. Nə İləm Əliyev, nə Ramiz Mehdiyev kimlərə. Əsən vətənlər. Bugün səni buna aparırlar. Mən bunu görürəm. Mən görürəm ki, xalqın məmalladırlar. Yoldan çaşdırırlar. Həqiqət yolundan çaşdırırlar. Onu görürəm. Və demək üzrə boş bilirəm. Dostlar, bir baxın, Ramiz Mehdiyev çox gözəl bir argument qoyub ortalığa. Deyər kişilər, mən 5-ci kolonamsa, bu 30 ildə bəs mənə bu səlahiyyəti verən özü kimdir? Doğrudanmı siz? Hesab edirsiniz ki, xalq o qədər belə avvam, gicdi, qanmazdı ki, sizin bu dediyiniz nağıllara inanacaq? Sən demə, Heydər Əliyevi də Ramiz Mehdiyev idarə edirmiş. Güya Heydər Əliyev kimi imiş ki? Əbfəz Yusufə kimi imiş ki? Moskvadan deyilmiş də bunu qoyura, bunu qoyurmuş. Bunu hamısını Moskva edirmiş də bu kimdir ki? Ay millət. Əvvəla bir şey deyim. Əbfəz Elçi bəyin Moskvanın təzqi ilə vəzifə adam qoyması barədə deyilənlər hamısı yalandır, böhtandır və Əbfəz Elçi bəyin ruhunu təhqir edəməkdir. Sağdır, Pənah da, İsa da, o vaxt İsbəni olanlar da, onların deyəsən ləyəqəti çatmır ki, hələli durub olan həqiqətləri desinlər. Gəl, niyə yalan danışdı? Məqsəd nədir yalan danışmaqda? İsbəyi bu böhtan atmaqda Sürəddin Əhbərin ya başqasının məqsədi nə idi ki? Belə bir şey əsən vətənlər olmuyor. O olmadığına görə yıxdılar İsbəyi. Əgər Moskva dediyi bir qadr qoyursa, Moskva dediyi eləyirsə İsbəyi yıxırdılar ki. Ay millət. Hə, onu yıxdılar ona görə ki,
O Moskvanın dediğini eləmirdi. Bu onun yerine kim yatırdılar? Siz de Moskvanın dediğini eləməyən yıxılırsa, onu bu Moskva nə məqsədən yıxır? Bu Arif Rəhimzadələr, bu Allah şükürlər, bu gədə-güdələr, qalxıb ayağı bu Surət Hüseynovlar, Əlfəz Esbərən yıxırdılar ki, nə məqsədən? Bu Moskva tabi olmur da Əlizbər. Onu yıxırdılar ki, əsən vətənlər. Onun yerinə Moskvaya tabi olan, Moskvanın tapşığını eləyəcək adamlar gəlsin. Kim idi gələn? Heydər Əliyev. Yalan deyirəm, sən deyən qoysan yalan deyirsən. Bir məntiq var, yerində, mən əgər bax, bu verişi mən aparıram. Siz üvəyəcədi, mən bu dedi, apardığımı verir. Bu iş bəyənirsiniz dostlar. Xarş edirəm, yeri cəmişini bunu da soruşaqlar. Bax, bugünə də apardığım iş var, 2 il artıq, aprel gün keçdi, 2 il 4-5 ay oldu. Apardığım bu işi bəyənirsinizsə yazın, hə, bəyənmirsiniz yazın, yox. Çox xarş edirəm. Doktor Faus yazır ki, bəs Abbas Abbasov, Abbas Abbasovun Rusun adamı olduğunu əsən vətənlər, Əfəz Etibəy bilmirdi. O vaxtı komünistlərlə keçid dövründə belə razılığa gəldilər ki, əməkdaşlıq eləsinlər, çünki onların puluna və təcrübəsinə ehtiyac vardı və səhv elədilər. Mən sizdən şəriyəm. Hamımız yazır, çox yazır ki, hə, mən yox görmürəm. Hamı yazır, hə, minnətdaram, etimada görə təşəkkürlər, çox sağ olun. İndi sual verirəm. Əgər mənim işim sizi qani eləyirsə, sizin məni devirməyə ehtiyacınız varmı? Siz məni hansı halda devirərsiniz? Siz hansı halda mənə buradan deməlisiniz ki, Qurban Məhmədov, xahiş edirəm, bağla sənələ, do get buradan. Biz başqasını istəyirik, hansı halda? Təşəkkürlər, minnətdarım, çox sağ olun. Var olun, qardaşlar, minnətdarım, hamınızda. Bu etimada görə mən hamınızın qarşısında baş əyirəm. Allah bizə can sağlığı, güc və qüdrət versin ki, bu etimadı doğrulduq və sona qədər millətimizi qələbəyə çatdıraq. İnşallah Allahın köməkliyi ilə biz buna nail olacağıq. Və bu həmrəliyin bu birliyi ilə. Sualım mənim belədir. Siz hansı halda buradan mənim getməyimi tələb edərsiniz? Xahiş edirəm, böyle fikrinizi yazın. Hansı halda? Məsələ budur ki, Moskvanın adamı bir nömrəli adam generaldır, general. KGB-nin generalı da Heydər Əliyev, kişilər. Ramiz Mehdiyev isə çubuşdur, çubuş. İcrasıdır. Ay millət, Ramiz Mehdiyev general deyil, yefrektir də deyil. Heç kəs deyil Ramiz Mehdiyev. Ramiz Mehdiyev gözəl icraçıdır. Anasının əmzəyini kəsən alçaqdır. Bir başa düşürsünüz məni, millətin başını kəsən bir namusdur. Günahsız Azərbaycanları həbs eləmə, həvəslə həbs eləməkdən ləzzət alan, zövq alan erməni qoduğudur bu. Bu adam erməni qorluq eləyib. Buna deyək ki, bunu az kəs, kəs, bəs, salam. O deyən kimdir bəs? Heydər Əliyev. Heydər Əliyev. Bu millətin bir nömrə düşməni Heydər Əliyev və onun oğlu İlham Əliyev, dostlar. Qalan hamısı olan tulalarıdır. Hə, Ramiz Mehdiyev Heydər Əliyev bəzzat itidir. Naxçıvanda bir söz verir, bəzzat, yaman it. Hə, bu bəzzat ağıl itdir. Buna deyib, tut. Deyib, tutmaq nədir, anasını ağladıram. Qurban Məhmədov tərəb 5 tərəb madə getdi, yalan şahidlər it sürüsü kimi. Son vaxtlarda şəxsən Mehriban Əliyevan, məni də qatıb olan gözü söhüdürəm, bu Ramiz Mehdiyev. Amma bu Ramiz Mehdiyev mafiyasıdır, dostlar. Bunu da mən dəqiq bilirəm. Mehriban Əliyevanı, İlham Əliyevi və məni, baxın, görün, necə bağlayırlar, ha? Səbəb nədir? Uzun müddət, 2018-də ki, mən gəldim bu apreldə, mən axırına qədər çalışdılar ki, məni inandırsınlar ki, yox, mən bunların əməkdaşlıq eləməliyəm. Bunlar görürdülər vəziyyəti. Bunlar prosesi anaz edirlər, bilirlər. Dedim, qardaşım, mən mağara adamı deyiləm. Sizin axınıza birinci mən çıxacaqam. Ramiz Mehdiyev mafiyası, indi üzr istəyirəm bütün Naxçıvan cəmaatından, indi reallıq belə gətiriblər, belə danışırlar. Naxçıvan mafiyası adını qoyublar, yer adı ilə. Bu məqsəddə yerli bazlığı dərinləşdirməkdir. Klanın yer adı olmur, dostlar. Klanın adam başı olur. Bu, Ramiz Mehdiyev klanıdır. O, birisi Mehriban klanıdır. O, birisi İlham klanıdır. O, birisi Rəsul klanıdır. Hərəsinin özünün klanı var. Yer adiyyatı yoxdur.
100 minlərlə Bakının Naxçıvan ölür acından. Lənkəranı 100 minlərlə bu dəqiqə Rusiyanın bazarlarında zülüm çəkir. Amma Lənkəranı nədir o gedə? Hadı budu, nədir? Hadı. Hadı Rəcəbli. Mafiyanın adamı, klan adamıdır. İndi bir deyə ona Lənkəran klanı. Lənkəranda bizə nə oğullar var? Mən ona necə Lənkəran klanı deyim ki, Cəmil Hacıyev və qardaşım işarət etsin, gəl qurban, utanmırsan sən. Mənim yaşadığım bu müqəddəs məkanı sən niyə mındarıysan bu sözünlə? Lənkəran klanı. Klan nədir? Lənkəran klanı nədir? Lənkəran qəhrəmanları var, bəli deməzdir onu. Bu Lənkəran qəhrəmanları, milli qəhrəmanları. Bu torba qəhrəmanına getirir. Bu torba dövlət xadimləri getirir, kişilər getiribdir. Amma bu klan yetirə bilməz. Klan, dostlar, cinayət psixologiyası ilə əhatə olunan bir qrupdur. Cinayətkarın vətəni və milləti olmur. Ona görə erməni və Azərbaycan lotuları fitva verirdilər ki, ey, orada ermənilərə filan şey eləməyin, eləyəni də göndərib mənim uşaqlarımı cəzalandırsın. Səslər var, subutlar var işte. Mən deməkdən sonra yoruldum. Təkrar edirəm, cinayətkarın vətəni və milləti olmur. Ona görə də biz bu Naxçıvan, bu Bakı mafiyası yox. Mafiya klanın başçısının adı ilə deməliyik. Bu, Ramiz Mehdi klanıdır. Bunlar 2018-ci mayın axırına qədər müxtəlif kanallarla tutulur mənim üstümə. Görürlər, yox. Qurban Məhməd tamam belə bir başqa yol gedir. Onlar onu başladılar axtarmağa ki, mənim görsün kimi idarə edir. Və başladılar Əli Kərimli və Cəmil Həsənli qənimətin əli ilə, Avropada qüsur uşaqlarının əli ilə mənim əliyimə təbliğata. Güya məni bura mədək göndərib, güya mənim Naxçıvan kim göndərib. Min cür ləkə axtarmağa başladılar. Sonra indi aydın oldu ki, özləri kim, nə millət? Heç nə rahat olmuyor. Ramiz Mehdiyev qaçdı bağlanandan sonra ya bunu bağlaya biləcəksə İlham Əliyev, əgər Moskva doğrudan da səni xalq olaraq ələ salıb oynada biləcəksə, neyəcəklər? Plan budur. Mənim bildiyim budur. Bunlar Ramiz Mehdiyevi elə bir adamla əvəzləməyə çalışırlar ki, öz adamları ilə. Sən onu Rusun adamı kimi qəbul edəməyəsən, tanımayasan. Deyə bildim ki, mi? Burada Ramiz Mehdiyev yaşdaşıb, qocalıb, artıq nüfuzdan düşüb xalq arasında. Yəni, Rusun buradakı dayağı laxlayıbdır. Rus bunu dəyişməlidir, təmir eləməlidir. Remont eləyir, belə deyir, remont eləyəcəklər. Necə remont eləsinlər? Bunu elə bir metodla eləmək lazımdır ki, onu əvəzləyəcək adamın Rusun adamı olduğunu xalq başa düşməsin güya, xarış bilməsin. O adamları qaldırmalıdır kimin üstünə? Ramizin üstünə. Güya ki, bu Ramiz Maçıqvan adamıdır. Bunlar bunu inkar edirlər. Kim zatı nə demək istəyirəm? Bax, mən dururam ki, adam, mən Avropa tərəfdarıyam, mən nəyə tərəfdarıyam, müstəqil tərəfdarıyam. İstəmirəm Ramiz Mehdiyev. Abi ki, mən özüm də agentəm, ey, Rusun adamıyam, Moskva mənə idarə edir. Amma bu oyunu elə qurublar ki, sən məni Ramizi qovduğuma görə, Ramizi söylədiyimə görə, anti-Rus kimi tanıyasan. Xatırlayırsınız, seçkidən qabaq Lukashenko nə edirdi? Artist eləyirdi. Rusiya əleyhinə danışmağa çıxış eləmək, adam qoyma vangirlər gəldi, mənə burada öldürəcəklər, tutdum axtı. Xatırlayırsınız? Seçkiyə bir dötüşə qalmış, düşürdü Rusiyanın üstünə. Niyə? Məqsəd odur ki, öz rəqiblərini çaşdırsın, Belarus xalqını çaşdırsın. Güya ki, bu müstəqillik tərəfdarıdır. Buna real müxalifət deyirlər, Bursun agentidir, oturur burada Lukashenko. Putin adamıdır. Onu gizlətməyə çalışırdılar. İndi həmin oyun gedir Azərbaycanda və mən istəyirəm ki, xalqımız ayıq olsun, dostlar. Ayıq sayıq olun. Yoxsa çox şey itirərik. İndi görün, Ramiz nə deyir? Ramiz deyir ki, siz deyin mənə, 30 il mən hakimiyyətdə olmuşam. İndi demək istəyirsiniz ki, 5-ci kanona bu sarayəti verən adam Heydər Əliyevdir. Həm qorxur it ki, mən burada şantaj edir. Hürməklə quyruq bulama paralel gedir. Hələ baxın, sonra gönlədən. Bu mənəvi tərəfdir. Məsələnin siyasi və hüquqi aspektləri onun mənəvi tərəfindən daha ağırdır. Əsas buradır, diqqətən fikir verin. Qərəzli uydurmalar səsləndirən şəxslər bilməmiş deyirlər ki, subut olmadan atılan böhtanlar və edilən təhqirlər hüquqi məsuliyyət yaradır. Bir şəxsi
Xüsusilə də vəzifəli şəxsi dövlətə xəyanətdə günahlandırmaq ciddi ittihamdır. Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 147-ci böhtan və 148-ci təhqir maddələrinə əsasən şəxsin şərəf və ləyaqətini ləkələyən və ya onu nüfuzdan salan məlumatları kütləvi çıxışlarda və kibirlərdə yaymaq, habelə internet informasiya ehtiyatlarında şəxsiyyətin şərəf və ləyaqətini nalayiq formada qəsdən alçatmaq azadlıqda məhrum etmə cəzası ilə nəticələnir. Baxın, əsas yeri indi başlayır. Bir vətəndaş kimi öz şərəf və ləyaqətimi məhkəmədə qorumaq hüququnu özündə saxlayıram. Dostlar, nəyəkarcasına... Nə deməkdir bu? Şərəf və ləyaqət ya qorunur, ya qorunmaz. O nə deməkdir ki, mən şərəf və ləyaqətimi qorumağı xox gəlir, başa düşürsünüz? Adam gözəl bilir ki, bu mübahisənin məhkəmə perspektivi bunun xeyrinə deyil. Çünki adamların əlində kifayət qədər subutlar var, kifayət qədər bunun özünün yazıları var, çıxışları var. Adam bilir, xox gəlir, deyir, mən şərəf və ləyaqətimi müdafiələnmək hüququ saxlayıram özümdə. Yəni, mən şərəfimi və ləyaqətimi müdafiələmirəm. Sizə niyə müdafiələmir? Niyə saxlayır? Ki də şərəfin ləyaqətin müdafiəsini saxlayar soruya. Hə? Niyə? Ona görə ki, adamın nə şərəfi var, nə ləyaqəti var. Özü bunu gözəl bilir. Qəşək bilir. Ramiz Bey deyib ki, bunun nə şərəfi var, nə ləyaqəti var. Nə müdafiə edəcək ki? Bunun bu xalqa tutduğu divanı bütün dünya bilir. Sonrasına baxın. Böhtan atan və təhqir edən millət vəkilləri Təzail Ağamalı, Məlahət İbrahim qızı, Səməd Seydov, Adil Əliyev, Musa Qasımlı, Gənirə Paşayeva, Elman Nəsirov, Hikmət Babaoğlu, Eldar Quliyev, Ülvi Quliyev, Gizran Hüseynova, Cavid Osmanov, Şahin İsmailov, Malik Həsanov, Sevin Hüseynova, Siyavuş Novruzov, siyasi politologlar Eldar Namazov, Elxan Şahinoğlu, Elçi Mirzəbəyli, keçmiş məmurlardan Hacıbala Vətalıbov, Abid Şərifov, Maksim Musayev, partiya rəhbərlərindən Ağ Partiyanın Satural Abbaslı, Amib sədri Arzuxan Əlizadə, Azərbaycan Partiyasının sədri Elşad Musayev, Turan Partiyasının başqanı Cahandar Bayov, qəzet redaktorları Rauf Arifoğlu, Bəxtiyar Sadıqov və Sərdar Cəlaloğlu unutmasınlar ki, proseslərin belə davam edəcəyi təqdirdə mən xüsusi ittiham qaydasında məhkəməyə müraciət etmək hüququndan hər an istifadə edə bilərəm. Mən keçmişimdən və bugündən arxayınam, dünənimlə üzləşməyə həmişə hazıram. Əsəl vətənilər, adları çəkilən adamları gördünüz və tanıdınız, eləmi? Bu adamların əksəriyyəti deputatlardır. Yəni, rəsmi olaraq dövlət strukturlarında təmsil olunurlar. Bu adamlar açıq şəkildə düşüblər Ramiz Behtiyevin üstündə. Müxalifətdən bir Sərdar Cəlaloğludur, Tural Abbaslıdır partiya sədrlərindən. Yəni, neytral adam, bir də qəzet redaktorlarından orada Rauf Arifoğludur. Ki, bunlar həmişə eyiblər, deyiblər, nüksanları deyiblər. Amma nə Eldar Namazov, nə başqaları, heç bir vaxt Ramiz Mehdiyev haqqında indi kimi danışmayıblar. Bu yerdə mən sizin diqqətinizi məhz bu məsələyə cəlb eləmək istəyirəm. Nədir o məsələ? İctimai əxlaq. Vaxtında həyata keçirməyən ədalət zülmdür, ədalət deyil. Vaxtında adamların haqlarının bərpa olunmaması zülmdür, zülm. Sonra da mən öləndən sonra sən mənə xad edən ki, rəhməti yaxşı olan idi, tutulmamalı idi, nəmli olmalı idi. Mən sənə demişəm bir dəfə, elə olub ki, mən həbs olunandan sonra, mənə həbs edən adam $10,000 mənə pul göndərib. Həbsxanada çıxadıb mənə zorla cibimə pul basıbdır ki, qurbunum sənə bilirsən də, mən heç isəm, mən gəlmişəm sadəcə bunu izr eləməyə, onca sənə buraxmayacaqlar,
Mənim bir əlimdən bu yana ki, ala bunu qoyacaq bu. Müstəntiq. Mən adamı qandırmışam ki, ya bir namus falan filan. Sən bu qaydada vicdanı uğru haqlaya bilməzsən. Belə olmaz. İndi bəzilər deyirlər ki, eləməliyim, gözü satmayın, nə bilim. İndi ama xəbər olmayıbdır bu şeylərdən, bu Ramiz Mehdiyə elədiklərindən. İnanıram, ola bilər. Ola bilər ki, məsələn, birinci adamları aldada bilərlər və birinci adamların aldadılmaq ehtimal ehtimalı daha çoxdur. Alırlar mühasiriyə, informasiyanı yanlış verirlər müxtəlif yerlərdən, aldada bilərlər. Bu oldu bir dəfə, oldu iki dəfə, oldu üç dəfə, oldu beş dəfə. Məşhur bir söz var, deyək məni birinci dəfə aldadırlarsa, aldadanın atasına lənət. Məni ikinci dəfə aldadırlarsa, mənim atama lənət. Başa düşmədim. Adam 27 ildir, indi İlham Əliyev 17 ildir. Deyəmədən aldadırır, bu qanmır. Hə? Onda bu adam nə eləməlidir? Üç dəfə verməli də bilənç adamlar. Əgər adam doğrudan da başa düşür ki, hökmü çəkmir, idarə edə bilmir, vəziyyətə nəzarət eləmir, heç olmasa bu xalqa hörməti varsa, özünə hörməti varsa, adam vətən xaini və düşmən deyilsə və mən hesab edirəm ki, məhz ona görə bu şərait yaranıb ki, Azərbaycanda vətənimizdə vətən düşüb düşmən əlinə. Bir and olsun Allaha düşmən əlinə düşüb. Bu məmləkəti yalnız düşmən bugünə salar. İləm Əliyev də, dədəsi də, onun arvadı da hamısı bu xalqa düşməndir. Namusu olan bir kişi razı olmaz ki vətənində korrupsiya rüşvət bu qədər çiçəklənsin, bizim gül kimi gənc paralarımız vətəni tərk etməyə məcbur olsunlar. Gedib onun bunun qabağında 5-ci, 6-cı dərəcəli insan kimi xidmət işlərində çalışsınlar. Süpürmək, qab yumaq, nə eləmək. Mənim balam Arif Sabahlı olub. İkisi də, Qoşqar da burada restoranda qab yumaqdan başlayıb. Lap balaca oğlum çalxandı. Mən bunu bağışlayıram, Ramiz Mehdiyev sənə. Sənin sabahsız, alçaq, binamız nəslin, kefçək mələdir. Sabahsız gədəgüdən, alfa rolamı ötürüb, loturuq eləməlidir. Mənim savadlı baralarım, millətin savadlı övladları zülm içində yaşamalıdırlar. Avropada bu dəqiqə bilirsin, nədə ali savadlı, iki ali savadı, üç ali savadlı olan azərbaycanlılar, əslən vətənlər, yol süpürürlər, şüşəs edirlər. Restoranlarda qav göyürlər, yük daşıyırlar. Bunu bilirsiniz yoxsa yox. Rusiyada 40 dərəcə, 50 dərəcə şaxtada yolun qırağında 2 dənə orada qutunu qoyub üstündə meyvə satan Azərbaycanlının nə günahı var ki? Onun nə sən övladından əsikdir ki? Onun arvadı uşağı qalmalıdır Azərbaycanda, aylarla onun qadını ərin üzün görməməlidir. Uşağı atasını görməməlidir. Sənin nəslin isə yağ içində böyrək kimi üzməlidir. Niyə? Hansı keyfiyyətinizə görə? Hansı üstünlüyünüzə görə? Hansı ləyaqətinizə görə? Siz kimsiniz? Müdürüm isə hər kəsin gözü qarşısındadır. Ünvanıma ittihamlar səsləndirənlərin çoxundan fərqli olaraq, ömrüm boyu ancaq bir əqidəyə qulluq etmişəm və bununla da qürur duyuram. Bunu eşitirsiniz, adamın ömrü boyu qulluq elətdiyi bir əqidə olub. Moskva nökərçilik. Adam ondan qürur duyur. Bara düşdünüz indi. Ən vacibi, ən bunun bu müraciətin sonudur. Diqqətlə qulaq asın. Bundan sonra da heç kəs məni tutduğum yoldan döndərə bilməz. Və söyləsən, məni ittiham edənlərdə necə? Eynar xainlik varmı? Onlar dünən dediklərinə bugün və sabah eyni əminliklə imza ata biləcəklərmi? Diqqətlə fikir verin, ha. Burada bu deyilən hər sözün altında bir fikir var, Elə belə deyil. Adamlara xox gəlir ki, bax, nə? Bunun sabahı var, durasının sözün dalında. Görürsən, sabah nə ola bilər ki, Ramizi Mehdiyə belə xox gəlir. Fikir verin. Bu qarayaxma kampaniyası göstərdi ki, həqiqi müxalifətin bir siması olduğu halda özünü iqtidara loyal göstərən bəzi millət vəkillərinin, keçmiş məmurların, jurnalistlərin lazım gəldikdə bir neçə siması ola bilirmiş. Belə çirkin oyunların alətinə çevrilənlər nəzərə alsınlar ki, onlar o çıxışlarını ata biləcəklərmi? Bu qarayaxma kampaniyası göstərdi ki, həqiqi müxalifətin bir siması olduğu halda özünü iqtidara loyal göstərən bəzi millət vəkillərinin, keçmiş məmurların, jurnalistlərin lazım gəldikdə bir neçə siması ola bilirmiş. Dostlar, çox xahiş edirəm.
Bu müraciətin ən vacib yerlərindən biri də buradır. Hər birinizin burada Ramiz Mehdiyevin nə demək istədiyi, kimlərə mesaj verdiyini bilməyiniz vacibdir. Bir də diqqətdən qulaq asın, xahiş edirəm. Həqiqi müxalifətin bir siması olduğu halda özünün iqtidara loyal göstərən bəzi millət vəkillərinin, keçmiş məmurların, jurnalistlərin lazım gəldikdə bir neçə siması ola bilirmiş. Gəldi əsas məsələyə. Ramiz Mehdi nə deməkdir dostlar? Nə başa düşdünüz? Həqiqi müxalifət nə deməkdir ki? Ramiz Mehdi saxta müxalifət kimdir Azərbaycanda? Baxın, bu adam dövlət xadimi olur. Bu adam Azərbaycanı idarə edir. Bu adam Azərbaycan müxalifətini idarə edir dostlar. Azərbaycan dövlətini, həm onun rəsmi siyasətini, həm iqtidarın, həm müxalifətin bu idarə edib. Adam nə deyir? Deyir, Azərbaycanda iki müxalifət var. Əsl müxalifət və saxta müxalifət. Baxın, və deyir, əsl müxalifətin bir sifəti var. Kimə deyir o? Təbii ki, onu tənqid edənlərə demir bunu. Cəmilə səsli analiz edək. Başa düşərsiniz ki, söhbət kimdən və nədən gedir? Bax, kimlərə nə mesaj verir? Və bunu qorxudan nədir? Ramiz Mehdiyevin məntiqi ilə onu bugün tənqid edənlər, ona hücum edənlər əsl müxalifət deyil. Kimdir o adamlar? Ən azı bugün tənqid edənlərin arasında parlamentdə oturan fəzailə daxil olmaqla müxalif kimi beynəlxalq təşkilatlara təqdim edilən adamlar. Düzdür mü? Ramiz Mehdiyev. Məsələn, özün hakimiyyətdə olanda Azərbaycan parlamentində müxalifətlə təmsil olunur deyə xaricdən gələn qonaqlara tutuquşu kimi banlamırdı. Demirdi mi şeyləri? Nə oldu indi onların saxta müxalifət olduğu yadıva nə düşdü? Əslən vətənlər, parlamentdə Ramiz Mehdiyevi müdafiə edən bir adam yoxdur. Deməli, orada əsr müxalifət yoxdur. Başa düşdünüz məni? Diqqətim ki, verin, ha? Bunu biz analiz eləməsək bu hissəsini, bu çıxışın, bu müraciətin əsas məğzi buradadır. Parlamentdə olan adamlar düşüblər bunun üstünə. Şəkillərin gördüyünüz, adlarını çəkib, yazıbdır. Deməli, onlar əsr müxalifət deyil. Bəs müxalifətdə parlamentdə Ramiz Mehdiyevi müdafiə edən bir adam varmı müxalifətdə? Yox. Deməli, qərar belə nəticə. Azərbaycan parlamentində bunu da mən deyirəm, bizim bu söhbətlərimiz, çıxışlarımızı qardaş Türkiyədə dinləyir, Avropada dinləyir, İngiltərəndə, Amerikanda kəşfiyyat orqanları, hamısı bizə baxırlar. Bu şeyləri mən belə deyirəm asta-asta ki, olan tərcüməçiləri söhbətin nədən getdiyini tuta bilsinlər. Ramiz Mehdiyev bu bəyanatı ilə özü bir daha dövlət xadimi kimi sübut edir ki, Azərbaycan parlamentində müxalifət yoxdur. Əsr müxalifət yoxdur. Orada olanlar hamısı saxta müxalifətdir. Və onlar kimin müxalifətidir? Onlar kim idarə edir? Onları Ramiz Mehdiyevin üstünə qaldıranlar kimdir onlar? Paşayevlər. İlham Əliyev, arvadı Paşayevlər. Mehriban Əliyev. İndi ikinci nənət çıxır bu yazıdan, danışığından. Bunun dediyinə görə əsr müxalifət parlamentdən kənardadır. Diqqətən fikir verin. Gəlindi parlamentdən kənarda olan müxalifət partiyalarına bir analiziyə baxaq. Bunlardan kim Ramiz Mehdiyevə hücum edir, onu ifşə edir? Kim yox? İndi başa düşdünüzmü ki, xaricdə olan, parlamentdən xaricdə olan, kənarda olan müxalifət kimi özünü xalqı və beynəlxalq təşkilatlara sırayanlar arasında Ramiz Mehdiyevi müxalifəti kimlərdir və Ramiz Mehdiyevin saxta dediyi müxalifə kimlərdir? Mənə düşdünüz indi? Özünüzü gördünüzmü? Baxın, hamısını görəcəksiniz. Hər şey göz qabağındadır. Cənab akademik, hörmətli akademik deyə Ramiz Mehdiyevi bugün kənarda müdafiə edənlər və susmaq, əsas susmaq, bu dəqiqə susmaqla müdafiə edirlər. Bitirək, sujeti deyəcəm mən sizə.
Belə çirkin oyunların aletine çevrilənlər nəzərə alsınlar ki, onlar o çıxışlarında tez-tez Rusiyanın adını hallandırmaqla ilk növbədə müstəqil dövlətimiz üçün ciddi problemlər yaradırlar. İşdiniz? Baxın ha, bu ultimatumdur. Bu ultimatum da bu. Ha, bu adam dünən gecə yoxa Sarağacın bu bəyanatı yayan gecəsi həbs olunmalıydı. Bətək bu yox. İlham Əliyevin doğrudan kişiliği varsa, ləyəqədi varsa, doğrudan da İlham Əliyev güya bizim o bəzi özün zırıb dağdan deputat şeylər var ya, müxalifət var ha, darışırlar ha. Doğrudan da İlham Əliyev həqiqətən də bunlar deyən ki, kişidirsə, həmin gecə bunun özündə bütün ətrafında götürməliydilər hamısını. İstəyə soxmalıydılar. Və xalq onunla inanardı ki, hə, nəsə eləməkdir bu adam. İndi amma mən görürüm ki, oyun oynayırlar. Məqsəd də nədir? Əsl müxalifətçiləri ictimai rəyi formalaşdıra biləcək, ictimai rəyi idarə edə biləcək adamları müəyyənləşdirib zərərsizləşdirmək. Mən açıq deyirəm sizə, şəxsən sabah Ramiz Mehdiyə məhkəmə verib, qardaşım Sərdar Cəlaloğlu həbs elətdirsə, mən şübhələnmərəm, daha doğrusu təəccüblənmərəm. Və İlham Əliyev müdafiə eləməyəcək Sərdar Cəlaloğlunu da, burada adı keçən Ramiz Mehdi və Hüzur Bey'in deputatları da heç birini. Kişili satma da onu eləsən, Ramiz Mehdi, İlham Əliyev. Çünki Ramiz Mehdi'nin əlində əzən vətənlər. Uşaq deyil o. O, Eldar Həsənov kimi Sadülöv deyil. O, Ramiz Usubov kimidir. Əllərində İlham Əliyev onun ailəsinə qarşı minlərlə kaset də var, fakt da var, sənət də var. Sabah çıxıb, qoyacaq uzdakı, bu oyda sən yemişsin, bu dövən yemişəm. Tutulmalısın, tutulmalısın, əsələm. Tələsmi görəcəksiniz. İlham Əliyevin də o kişiliyi cəsarəti yoxdur. Baxmıyor, mən həbs edəyəndə kişiliyi, kiləşir, qərar verir, tapışıq verir. Nə, mənə tutmağına var ki? Sədər Əli bəyli tutmağına var ki? Tovi Yağuhlu'nun qızını öldürməyə özün tutmağına var ki? Ya bizim qazi balamız Asif Yusif tutmağına var ki? 78 yaşda Rəhəm Qaziyev ya Sayavuş Mustafayev tutmağa nə var ki? Onu tutmağa belə bir kişi cəsarət tələb olunmur ki, arxası yox, gücü yazadı yox, bütün dövlət maşı bunların əlindədir. Bir dənə tapşırığını verir, tıp, götürürlər. Amma Ramiz Mehdiyevə qaş bunu elə bilməz. Çünki bilir ki, Ramiz Mehdiyevin əlində bunun əleyhinə milyonlarla fark var. Milyonlarla. Baxmayaraq ki, Ramiz də onun tayıdı. Ləyəqəti və namusu satmır. Cəsarəti satmaz ki, özünü həqiqi kişi müdafiə edə bilsin. Amma burada oy necə gedir? Xalqı çaşdırırlar. Səni inandırmağa çalışırlar ki, güya bunlar bir-birinə müxalifətdir, bunlar bir-birini yıxacaqlar. Sən təşkilatlanma. Qurban Məhməd onun dediyi boş şeydir. Sən axeydə təşkilatlanma xalq olaraq. Sən Heydərzimə qarşı mübarizə aparma, orta evində sakitsənə. Güya Ramiz ya bunu, ya bunu xalqı becərlədirlər. Güya bunlar bir-birini yıxacaqlar. Boşa düşmədim. Soruşuram hamınızdan. Xahiş edirəm, hamı kişi kimi cavab versin. Səmimi olaraq. Sabah İlham Əliyev ya özü, tək, öz komandası ilə, ya müxalifətdə olan bəzi adamların iştirakı ilə, bu Ramiz Mehdiyevin özünü, 10-15 dənə də icra kimi, adı tutsa qoysa içəriyə, sənin xalq olaraq vəziyyətin yaxşılaşacaq? Xahiş edirəm, ya hə, ya yox yazın. Sizinizə fikirləşirsiniz. Və yaxud da tərsinə, Ramiz Mehdiyev sabah müraciət edib, sonra bizi bugün televiziyada əslində baxsanız, mən bilirdim ki, onun müraciət məqsədi nədir, neyin emək deyirlər, şeylər çatmadı eləməyə. Mən dedim, buyurun. Amma elə bilmədi, gördünüz? Sabah deyək ki, Ramiz Mehdiyev durdu, çağırdı tərəfdarlarını, çünki İlham Əliyevin ən yaxın qorumalarının da içində bulan adamları var. Yəni, bu gecə eşitsəz ki, İlham Əliyev güllələyiblər, ya Mehriban güllələyiblər, ya Arı Paşevi götürüblər, təcrübələnməyin. Asıl bir şey bulanın əlində. Hər yerdə adamları yerləşdiriblər. Amma sual başqadır. Sizə yaxşı olacaq, yoxsa pis olacaq? Əgər Ramiz Mehdiyev idamı yıxsa. Ya hə, ya yox yazın, xahiş edirəm. Yaxşı olacaq yazın, hə? Pis olacaqsa yazın, yox. Bu da görürsünüz. Budur, Azərfidim ailəsinin səviyyəsi budur. Mənim xalqım budur, bax. O küsə uşaqları deyil, nağıl danışanlar yox. Bu, budur. Azərbaycan xalqının sifəti budur, dostlar. Millətimiz artıq şükür Allah hamı siyasiləşib, mariflənmə kifayətə gedir, hamı başa düşür ki, nə baş verir ölkədə?
İlhamın ramizi, ramizin ilhamı yıkmağının bizim halkımızda heç bir adiyatı yoxdur. Bütün hallarda benim halkım bela çekecekti. Ziyan çekecekti. Heç bir xeyir olmayacaktı. Onda sual çıxır. Acaba bu adamlar neye göre sizi halkı dəvət edirlər şey korumağa, ilhamı korumağa? Ve görün Ramiz burada, bu koca tülkü, görün halka necə xoğ gəlir. Bir fikir verin. Bunlar faktik olarak Rusiyanın ölkəmizin idarə etmə strukturlarında böyük casus şəbəkəsi formalaşdırmaqda iddiam edir. Bununla da Moskvadakı bəzi maraqlı dairələrə Azərbaycanın təxribata çəkməyə bəhanə verirlər. Eşitdiniz? Eşitdiniz dostlar? Eşitdiniz bu koca tülkünü? Elə məsuliyyətsiz və təhlükəli oyunlardan çəkinmək lazımdır. Öz xalqının gələcəyini, vətəninin sabitliyini və rifahını düşünən heç bir Azərbaycanlı belə işlərə qol qoymamalıdır. Hər kəs verdiyi bəyanatın məna tutumu, onun yaradacağı effekt və doğuracağı təhlükəli problemlər haqqında düşünməlidir. Xüsusilə də Azərbaycanın yerləşdiyi bölgənin geosiyasi əsaslığını nəzərə alsaq, ölkəmizdə verilən bütün siyasi bəyanatlar yüz ölçülüb bir biçilməlidir. Əzəm vətənlər, dəyərli dostlar, Ramiz Mehdiyev açıq şəkildə ultimatum verir ki, şantaj edir. Deyir, siz Moskva-Rusiya kimi dövləti Azərbaycanda casus şəbəkəsi yerləşdirmək iddiam edirsiniz. Bu isə problem yaradar. Yəni, sabah Moskva-Rusiya gəlir burada dövlət çevir şey eləsə, baxın, acuna mən deyir, bu siz edirsiniz. Geçdiniz? Ramiz Mehdiyevin müraciətinin məqsədi, mənası budur. Ən vacibisi isə, əsl müxalifət bir sifəti var deməklə, bir qorxu vahiməsini bildirir və işarə verir bugünə qədər saxladığı ana-bala müxalifətə ki, baxın, kiriz olsun, birdən siz də bunlara qoşularsınız. Onların qoltuğuna verir, amma qorxur həm də. Amma bir şey bilmir, nəzər almır. Bu baxımdan Sərdar Zaradoğlu'nun dünən, hansısa deyəsən, el üçün televiziyada gətirdiyi bir argument tamamilə doğrudur. O belə dedi. Dedi ki, Ramiz Mehdiyev, o dediyin müxalifət, o adamlar, o deputatlar səninlə əməkdaşlıq o vaxt eləməyə başlayanda bilirdilər ki, vətənə xəyanət edirlər. Vətənə xəyanət edən adamla isə şirik gözləmə. Və bilməliydin ki, onlar sabah yeri gələndə sənə də mütləq, amma mütləq xəyanət edəcəklər. O əsl müxalifət dediyin adamlar isə, hörmətli Ramiz Mehdiyev, heç narahat olma, birazdan sənin üzrünə şahid kimi dirəşəcəklər, darıxma. Amma olan arasında Tofiq Yaqublu, Asif Yusuflu olmayacaq. Bunu mən qəti bilirəm. Çünki onlar çox sadəlövh insanlardır. Gecəniz xeyirə qalsın. Sabah saat 21:00-da efirimizdə yeni bir simayla yenidə qonağınız olacaq. Allahın köməkliyindən sağlıqla qalın. Təşəkkürlər.